Əminəm ki, indi bizə baxan tamaşaçılardan bir çoxunun yolu Şəmkirin Əli Yaqublu kəndindən keçib. Amma bu kəndin zamanında adının 3-cü Beynəlmiləl və Nizami adı olmasına bəlkə də bir çoxunuzun xəbəri yoxdur. Bugün kəndin bir qrup sakini kəndin adının dəyişdirilməsini istəyir. Onların müşkülə çevrilən bu arzusundan Zeynəb Rövşən qızı danışacaq. Şəmkir rayonu Əli Yaqublu kəndinin sakinləri bugünə dək rastlaşmadığımız şikayətlə bizə üst tutdular. Onlar illərdir qəribə bir arzu ilə yaşayırlar. Yaşadıqları doğma kəndin adının dəyişdirilməsi arzusu ilə. Şikayətçilərin sözlərinə görə 1924-cü ildə yaranan bu kəndin ilk rəsmi adı 3-cü Beynəlmiləl olub. 1993-cü ildə isə həmin ad dəyişdirilərək kəndə dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin adı verilib. Sakinlərin arxivdən əldə etdiyi sənədlərə əsasən hər iki ad Xalq Deputatları Soveti İclas Protokoluna əsasən rəsmiləşdirilib. 1997-ci ildə isə Milli Məclis tərəfindən qəbul edilən müvafiq qərar əsasında kənd Əli Yaqublu adlandırılıb. Milli Məclisin inzibati ərazi vahidləri üzrə adların dəyişməsi qanununu çıxartmışam buradadır. Qanunda da yazılır ki, inzibati ərazi vahidi yeni yaranmış olduqda, onda kənd sakinlərinin rəyi nəzərə alınır. Amma tarixi adı qayıtdıqda kənd sakinlərinin rəyi nəzərə alınmır. Bizim dahi nizamımızı özümüzə qaytarır. Tələbimiz odur ki, yəni dəyişirilsin birbaşa. Əli Yaqublu iki adamın adının hərəsindən 5 hərf götürüb bir kənd adı qoymaqla deyil ki, hərə öz vəzifəsindən sui-istifadə etməklə deyil ki. Kənd cəmaatının verilişimizə üst tutan bir qismi kəndin tarixi Nizami adının geri qaytarılmasını və ya Qarabağ uğrunda gedən 44 günlük müharibədə şəhid olan, bu kənddə böyüyüb boya başa çatan Babəkin adının verilməsini istəyir. Babək kəndimizin fəxri olub, Allah rəhmət eləsin, döyüşlərdə 44 günlük İkinci Qarabağ döyüşlərində sudayəti olmayan igidliklər göstərib, orden medallarla təqdim olunub. O, necə ki, sağ idi, mənim oğlum idi. Bugünkü gün o mənim oğlum deyil, elin oğludur, vətənin oğludur. Mən bir ata kimi onun haqqında işlə danışa bilmirəm, çünki o məndən çıxdı, mənim deyil. Və belə də ki, kəndin adı dəyişilirsə, yenə mən tələb eləmirəm ki, birbaşa Babəkin adı qoysun. Burada 3 təklif var, hansını istəyər cəmaat çoxluqla, kim istəyər onun adı verilsin kəndə. Məsələ ilə bağlı Şəmkir rayon icra hakimiyyətindən mövqe almaq istəsək də, təəssüf ki, buna nail ola bilmədik. Yenidən xatırlatmaq yerinə düşər ki, kəndin hazırki adı 1997-ci ildə Milli Məclis tərəfindən qəbul olunan müvafiq qərar əsasına təyin olunub. Araşdırmalarımız əsasında isə məlum oldu ki, kəndin adının dəyişdirilməsi yalnız ali qanunverici orqanın qərarından sonra mümkün ola bilər.